Sağlamlığını qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır, studiyada Günel İbadovadır. Xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirik Hikmətqiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə, icbari tibbi sığorta ilə 050-662-69-92 nömrəsinə zəng edin, yazılın. Keçid edək xəbərlərimizə. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi məlumat yayıb ki, uşaqların immunizasiyası, yəni vaksinasiyası ilə bağlı yeni təlimat təsdiq olunub. Baxaq görək, bu təlimat nədən ibarətdir, hansısa vaksinlərin vurulması və ya vurulmaması ilə bağlı bir xəbər varmı? Azərbaycan Respublikasının Səhiyyə Nazirinin müvafiq əmri ilə Ümumdünya Səhiyyə Təşkilatı və Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondu ilə birgə hazırlanan uşaqların immunizasiyası üzrə yeni təlimat təsdiqlənib. Təlimatda vaksinasiyaya əks göstərişlər və ilk dəfə olaraq gecikmiş peyvənd cədvəli haqqında və ölkədə tətbiq olunan profilaktik peyvəndlər təqviminə əksini tapmayan vaksinlər haqqında da məlumat verilir. Yeni təlimat vaksinlə qarşısı alına bilən xəstəliklərdən qorumaq məqsədi ilə davam etdirilən səylər bizdə mühüm addımdır. Bu vəsait tibb işçilərinə əsaslandırılmış qərar qəbul etmək və uşaq əhalisini mümkün olan ən keyfiyyətli immunizasiya xidmətləri ilə təmin etmək imkanı yaradacaq deyə Nazirlik açıqlayıb. Qurum tərəfindən bildirilib ki, Azərbaycanda immunizasiya xidməti göstərən tibb işçiləri üçün yeni vəsait gündəlik təcrübədə əsas istinad mənbəyi kimi istifadə olunaraq immunizasiya xidmətlərinin təhlükəsizlik və səmərəlilik standartlarına uyğun aparılmasını təmin edəcək. Linza ilə hamama girdi və nəticədə kör oldu. Bir çox insanlar gözlərində linza ilə hovuza, dənizə və yaxud da çimməyə girir. Nəticə etibarilə nə olur? Gözlərindən olurlar. Ümumiyyətlə, bunun səbəbləri haqqında isə Baku City Hospitalın cərrah-oftalmoloqu doktor Leyda Kazımova ilə danışdıq və baxaq görək, doktor bizə nələr dedi. Qadın duşa girdi və kör oldu. Amerikalı qadının həyatı duş qəbul etdikdən sonra kabusa çevrilib. Amerika Birləşmiş Ştatının Texas ştatında gözləri zəif olduğu üçün uzun illər linza taxan qadın görmə qabiliyyətini itirib. 34 həftəlik hamili olan Rachel Prochnow kontakt linzaları ilə duş qəbul etdikdən sonra gözlərində kəskin ağrı hiss edib. Həkimlər ona suda tapılan, buynuz qişaya nüfuz edən və ciddi ziyan vuran parazitin yaratdığı nadir xəstəlik olan akentamebakin keratit diaqnozu qoyub. STV xəbərin müxbiri Kəmal Osmanova Baku City Hospitalın cərrah-oftalmoloqu Leyda Kazımovadan hadisəni şərh etməyini xahiş edib. Kontakt linzaların istifadəçilərinə təlimat verəndə məhz bu mövzuya çox diqqət yetiririk və onları xəbərdar edirik ki, kontakt linzaları istifadə edirsinizsə, hovuza, dənizə və ya hər hansı bir çimərliyə, duş altına belə kontakt linzalardan daxil olmayacaqsınız. Linzalar xaric olunmalıdır. Çünki bir hüceyrəli olsa belə, akantamiyop çox böyük bir problem yarada bilər gözdə. Məhz gözün buynuz qişasının keratitini. Bu zaman biz akantamiyop keratit deyirik. İnsan gözündə yanma, ağrı, bulanıq görmə və nəticə olaraq buynuz qişanı tamamilə məhv edən və insanın görməsini sıfıra endirə biləcək bir ağır infeksion proses görürük. Akantamiyop keratit su ilə birlikdə buynuz qişaya hopur və kontakt linza ilə gözün arasında qalaraq orada geri dönüşü olmayan və görmə itkisi ilə müşahidə edən ağır bir proses yarada bilir. Bu olmasın deyə kontakt linzaların istifadəçilərinə bir də xəbərdar edirik ki, kontakt linza istifadə edirsinizsə, hovuzlara, çimərliklərə gedəndə, adi baseynləri istifadə edirsinizsə, duşa daxil olanda, saunlara daxil olanda mütləq olaraq kontakt linzalarınızı xaric edəcəksiniz ki, gözlə təmasda heç bir yad cisim olmasın. Amerika mətbuatı isə bildirir ki, hazırda qadının müalicəsi davam etdirilir. Qadının cinsi hormonları ilə ağlı necə bir-birinə bağlıdır? Ümumiyyətlə, bütün dünya demensiyadan günü-gündən, hətta ildən ilə kifayət qədər nəzərə çarpacaq dərəcədə artmağından danışır. Xüsusilə də qadınlar müəyyən yaşa çatdıqdan sonra ətrafdakı insanları tanımır, hətta öz doğmalarını da. Bunun səbəbi nədir deyə əlbəttə dünyanın bir çox ölkələrində araşdırmalar aparılır. Amma mənə görə, əgər cinsi hormonlar məsələsi də varsa, ümumiyyətlə,
qadın yaşlandıqca yaşadıqlarını daşıya bilmədiyi üçün bilərəkdən yaddaşını silməyə çalışır. Yəni, bu, özünü qoruma instinktidir ki, həyatım sona çatır, amma mən həyatımı necə yaşamışam deyə dönüb baxanda qadın o günlərə baxmaq istəmir, xatırlamaq istəmir. Qadınların cinsi hormonları yaşlandıqca demensiya və Alzheimer kimi xəstəliklərə səbəb olur. Menopoz, yəni aylıq aybaşı siklinin dayanması idrak problemləri riskinin artması ilə əlaqələndirilir. Bu nəticələri göstərən araşdırma haqqında məqalə The Menopause Shade jurnalında dərc olunub. Hər il təxminən 4,6 milyon yeni insana demensiya diaqnozu qoyulur. Yəni, dünyada hər 7 saniyədə bir kimsə idrakını, düşüncəsini və yaddaşını itirir. Bu, o deməkdir ki, bu xəstəlikdən əziyyət çəkənlərin sayı 2040-cı ilə qədər 81,1 milyona çatacaq. Yaxşı xəbər isə budur ki, tibb mütəxəssisləri demensiyanın ən çox yayılmış forması olan Alzheimer xəstəliyi hallarının 40%-nin qarşısını almaq və ya ən azı gecikdirməmək olar deyə açıqlama verib. Son tədqiqatlarda xanımların bioloji yaşlanmasında estradiolun, yəni normal hormon səviyyəsi olan qadınlarda rast gəlinən əsas cinsi hormonun əhəmiyyətinə diqqət yetirilib. Menopoza keçid estrogen səviyyəsinin azalması ilə xarakterizə olunduğundan postmenopozal qadınlarda demans riski artır deyə məqalədə bildirilir. Son tədqiqatlarda xanımların bioloji yaşlanmasında estradiolun, yəni normal hormon səviyyəsi olan qadınlarda rast gəlinən əsas cinsi hormonun əhəmiyyətinə diqqət yetirilib. Sadəcə şorbalardan və su formasında olan qidalardan ibarət şəkər xəstələri üçün tip 2 diabetlərə nəzərdə tutulan pəhriz çox unikal nəticələr əldə edir. Demək olar ki, hər 2 nəfərdən biri 16 kiloqram arıqlayıb bu pəhriz vasitəsilə, lakin mütəxəssislər həkimə getmədən, həkim razılığı olmadan bu pəhrizi saxlamağı heç də tövsiyə etmir. Birlikdə baxaq görək, dünyanın diabet xanımları hansı pəhrizlə necə arıqlayır? Şorba və maye pəhrizi İngiltərədə 2-ci tip diabet xəstələrinin müalicəsində təsirli olub. Bu rejimdə xəstələrə bir neçə ay ərzində yalnız maye qida, şorba və xüsusi yemək əvəz edici sulu qidalar verilir. Daha sonra pasientlər tədricən sağlam, nisbətən quru qidalara keçir. Pəhrizə riayət edən hər 3 iştirakçıdan biri təxminən 16 kilo arıqlayıb. İngiltərədə Milli Sağlamlıq Sisteminin 900 kalorilik maye pəhrizi 2-ci tip diabet xəstələrini arıqlamağa kömək etdiyi barədə məqalə Lancet tibb jurnalında dərc olunub. Məqalədə deyilir ki, pəhrizə riayət edən xəstələrin sağlamlığında remissiya, yəni yaxşılaşma görülüb. Xatırladaq ki, diabet xəstələrinə həkim məsləhəti olmadan aşağı kalorili pəhrizə başlamaq olmaz. İnsanın bədəni sadəcə 40 yaşına qədər hesablanıb. Daha doğrusu, bədən bütün fiziki göstəricilərinə görə 40 yaşında inkişaf eləməyi dayandırır. Bu barədə professor Aleksey Sitnikov danışır. O deyir ki, 28 yaşında qocalma prosesi başlayır və bu qocalma prosesi 40 yaşında bitir. Və insanlar indi nəyə görə 70, 80, 90 yaşına qədər yaşayır sualını verəndə isə o belə deyib. Deyib ki, arzularımız, öhdəliklərimiz, kimisə qayğısına qalmaq, nə isə görmək, hansısa hobbini icra eləmək bizi bu yaşa qədər gətirib çıxarır. Çox maraqlı xəbərdir, birlikdə baxaq. Artıq elmi cəhətdən sübut olunub ki, düşüncə tərzi sağlamlığımıza qidalanmadan daha çox təsir edir. Bu fikirləri professor Aleksey Sitnikov İrina Muramsevanın proqramında qonaq olarkən deyib. İnsan ömrü 40 il üçün hesablanıb, bədənin istifadə müddəti 40 ildir. Təsadüfi deyil ki, məhz bu yaşı dünyanın hər yerində qeyd etmirlər. Əsrin əvvəllərində 18 yaşlı insanların şəklinə baxsanız, az qala 60 yaşlı qocaya bənzər adamlar görəcəksiniz. Antropoftoz prosesi 28 yaşda başlayır və 40 yaşında bitir. Bu yaşlanmaq və ölmək prosesidir. Bədən avtomatik olaraq məhv olma prosesini aktivləşdirir və heç kim onu necə dayandırmalı olduğunu bilmir. Bununla da bədəndə mövcud olan xəstəliklər şaxələnir və məhv olur. Genetik xəstəliklər, yanlış həyat tərzi və pis vərdişlər isə bu prosesi sürətləndirir. Bəs necə olub ki, insanlar 40-dan sonra da ən az bir o qədər də yaşayır sualına isə professor belə cavab verir. Arzularımız, öhdəliklərimiz, maraqlarımız, kiminsə qayğısına qalmaq və ya gedişimizlə kimisə incitmək üçün insanoğlu bədənindəki bu sonlanma mexanizminə bir şəkildə qalib gəlib və istifadə müddəti 40 il olan bədəni 70-80 yaşa qədər yaşadır. Düşüncəsi sağlam, iradəsi möhkəm olanlar isə bəzən 100 yaş və ya daha artıq
artıq da yaşaya bilir, deyə Aleksey Sitnikov bildirib. Evinizdə 5 yaşa qədər uşaq varsa, qətiyyən balaca oyuncaqlar, maqnit, batareya, dərman kimi vasitələri ortada saxlamayın. Rusiyada çox qeyri-adi bir hadisə baş verib. Uşağı apendizit ağrısı ilə xəstəxanaya gətiriblər. Əməliyyat zamanı bütün irinin qanın içərisində məlum olub ki, sən demə uşağın bağırsağına 4 maqnit yapışıb və fərqli vaxtlarda, fərqli ölçüdə. Maqnitlər götürüldükdən sonra uşağın aqibəti necə olub, bu barədə xəbər edə biləcəyik. Apendizit əlamətləri ilə xəstəxanaya daxil olan körpənin əməliyyatı zamanı bəlli olub ki, irinlənmənin səbəbi qida borusuna ilişib qalmış yağ cisimlərdir. Rusiyanın Çeliabinsk regional uşaq klinik xəstəxanasının cərrahları bildirib ki, əməliyyat zamanı qarın boşluğunda dəyişmiş apendikulyar proses və çoxlu miqdarda irin aşkar etdi. Lakin dərhal məlum oldu ki, bunlar ikinci dərəcəli dəyişikliklərdir. Cərrah Vadim Romasenko deyib ki, ağla gələn növbəti fərziyyə Meckel divertikulu idi. Uşaqlarda əmələ gələn bu patologiya apendisit qədər tez-tez rast gəlinmir. Lakin nəticədə peritonitə də gətirib çıxara bilər. Həkimlər nazik bağırsağın yoğun bağırsağa qovuşduğu yemək borusunu müayinə etdikdən sonra bağırsaq divarında fərqli yerlərdə perforasiyaya səbəb olan 4 maqnit aşkar edib. Yəqin ki, onlar müxtəlif vaxtlarda uşaq tərəfindən qəbul edilib. Bu da onların bağırsaqlara kompleks təsirinə səbəb olub. Nəticədə apendisit simptomlarını təqlid edən şiddətli iltihab və peritonitə səbəb olub. Həkimlər yad cisimləri çıxararaq uşağın həyatını xilas edə bilib. 3 gün reanimasiyada və daha 7 gün şöbədə qaldıqdan sonra 4 yaşlı pasiyent evə buraxılıb. Valideynlərə isə xəbərdarlıq edilib ki, xırda oyuncaq, maqnit və digər yad cisimlərlə oynamaq az yaşlı uşaqların sağlamlığına böyük təhlükə yaradır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə maraqlı tibb xəbərləri oxuya bilərsiniz. Xatırladım ki, baş sponsorumuz Baku City Hospitaldır və artıq icbari tibbi sığorta ilə birlikdə əməkdaşlıq etdiyi üçün bir çox əməliyyatları tamamilə ödənişsiz icra edirlər. Ona görə mütləq Baku City Hospitala müraciət edin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.